Hörmətli tamaşaçılar, Nizami Gəncəvi Mərkəzinin studiyasında Real Təhlil və İnformasiya Mərkəzinin əməkdaşları çalışır. Bu dəfə Beyin Mərkəzi layihəsinin qonağı Ukraynanın keçmiş prezidenti Viktor Yushchenko olacaq. Viktor Andreyeviç, mən sizi uzun fasilədən sonra yenidən öz verilişimdə görməyəmə çox şadam. Bizim sizinlə belə bir görüşümüz olmuşdu. Amma onda biz üzbəüz danışırdıq, onda pandemiya yox idi, bu COVID-19'un yaratdığı problemlər yox idi. Yer gəlmişkən Ukraynada vəziyyət bu sahədə necədir? Necə mübarizə aparırsınız pandemiya ilə? Ümumiyyətlə, mən deyərdim ki, əgər biz son ayları götürürüksə, hökumət qarşıya qoyulan tapşırığı uğurla yerinə yetirir. Yeni yoluxanların sayı çox aşağı səviyyədədir. Son 5-6 ay ərzində ölüm halları minimuma inib. Bugün bizim yaşamağa öyrəşdiyimiz bu vəziyyət yüksək tibbi təhlükəsizlik siyasətidir. Vysokoyu politiku medisinskoy bezopasnosti. Biz eyni zamanda həm də başqa bir bəla ilə mübarizə aparırıq və mübarizənin birinci hissəsi müvəffəqiyyətlə başa çatıb, söhbət işğalçı qoşunların Azərbaycan ərazisindən çıxarılmasından gedir və indi də işğalçı qoşunların buraxdığı izlə fəsadla mübarizə aparırıq. Bu günlərdə Azərbaycan mina ərazilərinin xəritəsini növbəti partiyasını əldə edib və çox istərdim ki, Azərbaycan tərəfinin bu diplomatik uğuruna münasibətinizi alın. Я думаю, за последние 30 лет это один из лучших примеров, как Düşünürəm ki, bu son 30 ildə hakimiyyət, prezident və millətin ən çətin siyasi tapşırıqların öhdəsindən gəldiyinə parlaq nümunədir. Əgər nəzərə alsaq ki, 30 ildən artıq bir müddətdə Azərbaycanda prezident, hakimiyyət dairələri və millət o dərəcədə mobilizə olmuşdular ki, heç kim qələbəyə şübhə etmirdi. Ən əsası, mən deyərdim ki, cəmiyyətin özünün mövqeyinin bütövlüyü istiqamətində son 3-10 illikdə təşkilatlanma müşahidə olundu. Buna görə də ölkənin ərazi bütövlüyünün və tam siyasi suverenliyin bərpası millət, prezident, hakimiyyət üçün bir nömrəli məsələ idi. Bax, bu mobilizasiya qeyd etdiyim məsələlərdə əsas rol oynadı. Düşünürəm ki, həm böyük dostumuz Heydər Əliyev, həm də İlham Əliyev Azərbaycanı bu məsələnin tənzimlənməsi istiqamətində beynəlxalq müstəviyə çıxardılar. Azərbaycanın tərəfində Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının mükəmməl qərarları vardı. Bu qərarlarda Azərbaycanın işğal altında olan əraziləri ilə bağlı apardığı düzgün siyasətə qiymət verilməsi öz əksini tapmışdı. Azərbaycan beynəlxalq müstəvidə ilk növbədə özünün strateji partnyorlarını mobilizasiya etdi ki, bu da vacib məqamda son dərəcə həlledici idi. Mən Prezident Erdoğanı və Türkiyənin mövqeyini nəzərdə tuturam. İlham Əliyev bütün mümkün nöqtələri bir xəttə birləşdirdi ki, bu qələbə baş tutsun. Əlbəttə, Azərbaycan ordusunda həyata keçirilən mobilizasiyadan da danışmaq lazımdır. 44 gün ərzində böyük hərbi kampaniya uğurla təşkil olunmuşdu. Buna görə də biz dəfələrlə problemlərimizin oxşar olduğu barədə danışmışıq. Buna görə də Azərbaycan hərbi əməliyyatlarla yanaşı mükəmməl diplomatiya nümayiş etdirdi. Əlavə olaraq həm yerli, həm də beynəlxalq aktivlər mobilizə olmuşdu. Qələbə də elə bu cür doğulur. Mən bir daha sizi təbrik edirəm. Mobilizirovani drugi aktivi i vnutrini mizunarodni i tak rəjdayitsa pobeda. Ya şəm vas i pozdravlyayu. Viktor Andreyeviç, təşəkkür edirəm. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi çox yaxşı bir platformadır. Həm də belə bir sual verməkdən ötürü ki, məsələn, mən sizdən təcrübəli bir siyasətçidən soruşum. Ermənistan mövcud vəziyyətdən necə dərs çıxarmalıdır, bundan sonra özünü regionda necə aparmalıdır və necə etməlidir ki, qlobal proseslərə, inkişaf proseslərinin ilk növbədə əngələ maniyə çevrilməsin? Я думаю, если мы говорим об Düşünürəm ki, əgər biz erməni tərəfinin məntiqindən danışırıqsa, gələcəkdə müdriklik planında elə müdriklik hakim olmalıdır. Əlbəttə, müharibə həmişə sona çatır və sülh başlanır. Məsələnin həlli bitib və nöqtə də qoyulub. Qarşılıqlı münasibətlərdə yeni mərhələ başlanır. Düşünürəm ki, əgər Ermənistan düyünün mərkəzində insanı qoyacaqsa, əgər Azərbaycan tərəfi İlham Əliyevin planlarını tez bir zamanda və uğurla həyata keçirəcəksə, bu, sülh şəraitində yaşamaq üçün ən yaxşı reseptdir. İlk növbədə bu ərazilər 30 il inkişafdan geri qalıb.
müharibədən sonra onları yaxşı mənada bərpasına ehtiyac var. Bu planın həyata keçirilməsi çox vacibdir. Siyasi və diplomatik səviyyədə Ermənistan tərəfi mahiyyət etibarilə Azərbaycan milləti və ümumilikdə Azərbaycanla yeni diplomatik münasibətlər müstəvisində müdriklik nümayiş etdirməlidir. Bu heç də hər bir siyasətçiyə xas olmur. Çünki çoxlu sayda sırf insani məqamlar var. Bu sadəcə bəyan etmək, çoxlu emosiyaların olduğu bir zamanda sadəcə müdrik siyasət yeritmək deyil. Mən istərdim ki, Ermənistan rəhbərliyində bu müdriklik özünü göstərsin. O həm də diplomatiyanı, millətlər arası münasibətləri yoluna qoymağa, iqtisadiyyata köməklik göstərərdi. Mən başa düşürəm ki, bir tərəfli gediş yoxdur. Yəni, kiminsə çıxıb yol göstərməsindən sonra insani və beynəlxalq münasibətlər heç də qaydasına düşməyəcək. Əlbəttə, bu cür bimənalı üsul yoxdur. Bu, böyük dözüm tələbidir. Bir daha təkrar edirəm ki, bu müdriklikdir. Müdriklik sözü həllədicidir. Çünki siyasi alətlər bu cür müdrikliyi həyata keçirməkdə və addım ba addım Ermənistanda yeni uğurlu siyasəti nümayiş etdirməkdə yetərlidir. Mənə elə gəlir ki, bugün bu cür hərbi münaqişələr və onların həlli bütün dünya üçün bir nömrəli xəbərdir. Bugün dünyada milyonlarla insanın diqqəti Azərbaycan və Ermənistandadır. Onlar buna bənzər münaqişələrin xüsusilə necə tənzimləndiyini müşahidə edirlər. Deyə bilərəm ki, sizin çoxlu müttəfiqiniz var. Sizin üçün narahat olan tərəflər həddindən artıq çoxdur. Azərbaycanın bugün daxil olduğu mərhələnin daha da uğurlu olmasını diləyirəm. Kaş ki, qonşular da eyni münasibətlərin qurulmasında müdriklik göstərməyi bacarsınlar. Sosedim, dəy Bog, proyevit mudrost v organizasiyi novih atnoşeniy. Belə bir sual vermək istəyirəm sizə, Viktor Andreyeviç. Ukraynanın və Azərbaycanın problemləri bir sıra hallarda oxşardı və bunu dediniz və mən də razılaşıram. Nə üçün Azərbaycan kimi, Ukrayna kimi uğurlu dövlətlərə bir qayda olaraq qlobal müstəvidə mane olmaq istəyirlər? Amma Ermənistan kimi əslində yedək dövlətlərə, ballast dövlətlərə bir qayda olaraq dəstək olurlar. Baxmayaraq ki, Ermənistanın planetə, regiona verə biləcəyi ilə Ukraynanın və Azərbaycanın verə biləcəyi arasında fərq təbii ki, ikincilərin xeyrinədir. Çox böyükdür. Я думаю, что есть два контексты, которые надо прокомментировать, отвечая на этот вопрос. Düşünürəm ki, bu məsələ üçün şərh edilməsi zəruri olan iki kontekst var. Əlbəttə, biz başa düşürük ki, Dnestriyani və Abxaziya, yaxud Cənubi Osetiya problemini Moldova və Gürcüstanın müxalifəti yaratmır. Yaxud Donbasda bu problem alenerlər və dilenerlərdən də gəlmir. Onlar müharibənin müəllifləri deyil. Problemin uzun müddətli nizamlanmasını görmək istəyiriksə, həmişə onu, başlanğıcda dayanan səbəbləri tənzimləmək lazımdır. Buna görə də mənə elə gəlir ki, bugün Avropa siyasətinin Achilles tabanından, çünki bu bizim evimizdir, yaxud beynəlxalq təşkilatlardan danışırıqsa, biz böyük istisnalarla hələ ümumi təhlükəsizlik siyasətini formalaşdırırıq. Düşünürəm, Avropada heç də belə bir fikir dolaşmır ki, istənilən Avropa ölkəsinin təhlükəsizliyi, istənilən Avropa ailəsinin təhlükəsizliyidir. Almaniyanın, Fransanın, Azərbaycan yaxud Ukraynanın təhlükəsizliyi ola bilməz. Əgər kontinent büdrəyirsə, deməli, hər şey büdrəyir. Bugün biz müharibənin təkcə hərbi xarakterdə olmadığından danışırıq, çünki söhbət həm də iqtisadi, rəqəmsal informasiya müharibəsindən gedir. Təhlükəsizliklə bağlı problemlər hər gün dünyanın istənilən nöqtələrində meydana çıxır. Biz təkcə təhlükəsizlik məsələlərini nizamlamağa deyil, onları hətta beynəlxalq həmrəlik məsuliyyəti səviyyəsində müəyyənləşdirməyə öyrənməmişik. Buna görə də mən deyərdim ki, bugün Azərbaycanın, eləcə də Ukraynanın qarşılaşdığı problem ilk növbədə həddindən artıq çoxlu sayda maliyyələşən resurslarla mübarizə aparmaqdır. Buna görə də düşünürəm ki, sizə də, bizə də, Gürcüstana da, Moldovaya da, mən heç Suriya və Liviyadan danışmayacağım, həmrəy olmaq lazımdır. Ona görə ki, dünyaya təkcə sizin ölkənizin, Ukraynanın deyil, bütün regionun təhlükəsizlik problemini çatdıra bilək. Biz tez-tez Nizami Gəncəvi Mərkəzinin forumlarında deyirik ki, Avropanın şərqində bugün 6 münaqişə, 6 müharibə hökm sürür. Bu, həmin sülhsevər Avropadır ki, 2 dünya müharibəsini arxada qoyub. Amma həqiqətən bugün həyəcan vericidir. Bilirsiniz, Avropa bir tərəfdən şərqdə düz 6 hərbi münaqişəyə malikdir. Mən düşünürəm ki, bu uzun prosesdir. Mən səbəblərin bir qismini artıq sadaladım.
Düşünürəm ki, sizin birinci tezisiniz çox düzgündür. Bugün Azərbaycanın yerləşdiyi region yeni orijinal liderə sahib olub. Bu, Azərbaycan dövlətinin rəhbəri İlham Əliyevin yürütdüyü siyasət sübut edir ki, o, cəmiyyət və dövlət qarşısındakı ən çətin məsələlərə cavab verməyi bacarır. Burada ilk növbədə təhlükəsizlik məsələləri, digər tərəfdən enerji siyasəti və Azərbaycanın beynəlxalq fəallığı nəzərdə tutulur. Nizami Gəncəvi forumu da bura daxildir. Bunu açıq şəkildə nümayiş etdirir. Bu siyasət həmişə güclüdür, çünki hər şeydən öncə inandırıcıdır. Əgər biz gündəlikdə ən aktual məsələləri qoyuruqsa və bütün dünyadan liderləri dəvət ediriksə və bu barədə danışırıqsa, bunu yalnız düzgün siyasət və müdrik rəhbər özünə rəva görə bilər. Mən belə düşünürəm. Mən sadəcə sizin istifadə etdiyiniz replikanı qeyd edəcəm. Siz onu tamamilə düzgün vurğulamısınız. Çünki 5 il ya 6 il bundan əvvəl biz bu barədə danışmırdıq. Bu dinamikanı, xüsusilə son 8-10 ilin dinamikasını Azərbaycan yürütdüyü siyasətdə özünü möhkəmləndirdi. Sizin sualınızın mahiyyətinə gəldikdə isə mənim buna bir cavabım var. Məncə Avropa siyasəti adlandırdığımız siyasət onun xarici siyasət bloku, Avrokomissiya, Avropa Parlamenti və Avropanın digər siyasi institutlarının məşğul olmağı olduğu Şərqi Avropanın problemini formalaşdırmır. Biz formal da olsa Avropa ailəsinin üzvləriyik ya yox. Yenə deyirəm, biz təhlükəsizlik siyasətindən danışanda, əlbəttə, başa düşməliyik ki, təhlükəsizlik siyasəti Avropa İttifaqının sərhədlərinə malik deyil. Avropa əhalisi öz regionunda baş verənlərə daha həmrəy və bütöv olaraq cavab verməlidir. Məncə, təəssüf ki, hazırda belə bir iddia yoxdur. Biz nə üçün Azərbaycana, Moldovaya, Gürcüstana, Ukraynaya, Baltikyanı, eləcə də Mərkəzi Asiya ölkələrinə bugünkü adekvat, maraqlı siyasət formalaşdırmağın çətin olduğundan danışırıq? Çünki problemin dərinliyi çoxlu sayda 10 illikləri əhatə edir. Məqsədlər kifayət qədər qlobal xarakter daşıyır. Onlar hər kəs üçün problem yaradır. Amma bugün bizim dialoqumuz çox vacib ola bilər. Biz QUAM layihəsini formalaşdıranda bu birliyin qarşısındakı tapşırıqların birinci bölməsi təhlükəsizlik siyasəti idi. Çünki QUAM-ın bütün iştirakçıları Ukraynadan savayı öz ərazilərində münaqişəyə sahibdirlər. İndi Ukraynada bu problemin nə olduğunu bilir. Biz bugün bu dialoqa qayıtmalıyıq. Düşünürəm ki, bu problemi dörd kontekstdə dünyaya çatdırmaq və beynəlxalq müştərək siyasəti səylə aparmaq, dünyanın və Avropanın əsas ölkələri ilə xartiyaya çıxmaq, yol xəritəsi çəkmək lazımdır. Burada təhlükəsizlik məsələlərini addım-bardım göstərmək, daha sonra isə iqtisadiyyata, beynəlxalq miqyasda iqtisadi əməkdaşlığa, təhsilə, səhiyyəyə keçmək lazımdır. Yəni, mən düşünürəm ki, biz mükəmməl siyasəti tək başına həyata keçirməliyik. Biz həmrəy, müştərək olaraq fəaliyyət göstərməyi öyrənməliyik. Но надо нам научиться действовать солидарно, совместно. Və mən demək olar ki, sonuncu sualımızı verəcəm. Viktor Andreyeviç, biz bütün müharibənin gedişində Ukraynanın Azərbaycana dəstəyini hiss elədik, xüsusilə informasiya müharibəsi hissəsində Ukraynalı jurnalistlərin Azərbaycanda baş verən hadisələri obyektiv işıqlandırılmasının həm bir həmkar olaraq şahid oldum, həm də tamaşaçı olaraq, bir vətəndaş olaraq. Buna görə təşəkkür edirəm sizə. İndi artıq başqa bir dövrdür, artıq bir başqa bir etap başlayıb. Azərbaycan bərpa proseslərinə start verir və böyük iqtisadi qayıdışa başlamışıq. Ukrayna bu proseslərdə necə iştirak edə bilər? Azərbaycanın dost və qardaş ölkələri sırasında. Поздравляем и радуемся тем, что может быть самая сложная часть. Hər şeydən öncə illərdir uzanan bu münaqişənin ən çətin hissəsinin nizamlandığına görə sizi təbrik edir, sevincinizi paylaşırıq. Qarşıda dayanan vəzifələr daha aydındır, daha konkretdir. Düşünürəm ki, ərazilərin bərpasında həlledici rolu yüksək təşkilatçılıq oynayır. Məhz bu suala görə təşəkkürümü bildirirəm. Azərbaycan gərək özünün strateji partnerları və dostlarına müraciət etməyi unutmasın. Hər bir ölkənin sizin yanınızda olması və bərpadan irəli gələn vəzifələri yerinə yetirməsi üçün öz təşəbbüsü ola bilər. Düşünürəm ki, Ukrayna rəhbərliyi Prezident Vladimir Aleksandrovich Zelenski qarşısında Ukraynanın malik olduqları və bərpa səviyyəsinə verəcəyi töhfələrlə bağlı açıq aydın mənzərə formalaşdırmaq lazımdır. Mən təkcə maddi məsələni nəzərdə tutmuram. Başa düşürəm ki, Azərbaycanın maddi imkanları heç də az deyil. Amma digər tərəfdən, qonşularda, dostlarda həmişə yaxşı imkanlar ola bilər. Bu isə təkcə tətbiqi iqtisadiyyat, tikinti materialları deyil. Düşünürəm ki, bu təhsil, beynəlxalq, regionlar arası, universitetlər arası əlaqələrdir. Çünki əgər Qarabağdan danışırıqsa, hər bir ailənin öz problemləri var. Onlar heç də üst-üstə düşmür.
Bu problemlər yüzlərlədir. Bizim yerimizin harda olması və necə kömək edəcəyimizlə bağlı həmrəlik anlayışını formalaşdırmaq üçün bərpa üzrə konferans keçirmək, dostları dəvət etmək lazımdır. Düşünürəm ki, bu təkcə Azərbaycan üçün deyil. Prezident İlham Əliyevin dəvət edəcəyi qonaqlar, dostlar üçün də şərəfli olacaq. Əminəm ki, bu konferansda iştirak edəcək hər bir prezident, baş nazir Azərbaycanda bugün bu xeyrixah məsələ ilə bağlı mövcud olan sorğulara necə reaksiya verəcəyi barədə üsullar tapacaq. Təkrar edirəm, əminəm ki, Ukrayna kənarda qalmayacaq, amma müttəfiqlər, dostlar kimi harda güclü olduğumuzu, ölkə kimi harda daha yaxşı ötəsindən gələcəyimizi müəyyənləşdirmək üçün ayrıca söhbət tələb olunur. Mən təşəkkür edirəm sizə, Viktor Andreyeviç. Sizə təşəkkür edirik, sizi çox sevirik. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi və Real Təhlil və İnformasiya Mərkəzinin Beyin Mərkəzi layihəsində Ukraynanın keçmiş prezidenti Viktor Yushchenko idi. Beyin Mərkəzi layihəsinin növbəti qonağı Zlatko Lagumziyadır. O, Bosniya-Hersegovinanın baş naziri olub 2001-2002-ci illərdə, baş nazirinin müavini və xarici işlər naziri olub 2012-2015-ci ildə və bir də 1993-1996-cı ildə. Söhbətimizin mövzusunu elan edirəm. Bildiyiniz kimi, Ermənistan, Azərbaycan Prezidenti İlham Əliyevin apardığı siyasət nəticəsində minalı ərazilərin xəritəsinin daha bir partiyasını Azərbaycana verməyə məcbur olub və regionda yaranmış yeni geosiyasi şəraitdə biz bütün detalları müzakirə etməyə çalışacağıq qonağımızla. Beləliklə, birinci sualımız elə belə olacaq. Azərbaycana minalı ərazilərin xəritəsini verməyə məcbur edilmiş Ermənistanın bu hərəkətini necə qiymətləndirirsiniz və Ermənistanı bu hərəkətə vadar etməyə nail olmuş Azərbaycanın hərəkətini necə qiymətləndirirsiniz? First of all, I want to thank you for this opportunity to speak to. İlk öncə mən təşəkkürümü bildirirəm ki, mənə imkan yaratdınız ki, mən öz fikirlərimi Azərbaycan xalqı ilə bölüşüm, sizin izləyicilərinizlə bölüşüm və buna görə mən sizə öz təşəkkürümü bildirirəm və bununla başlamaq istəyirəm öz fikirlərimi sizə bildirməyə. Əlbəttə ki, burada Azərbaycanın torpaqlarını, işğal olunan torpaqlarını geri qaytarması artıq beynəlxalq hüquqi müstəvidə, yəni beynəlxalq hüquqi müstəvidə Azərbaycan təbii ki, burada artıq qabazıl mövqeydədir. Çünki BMT-nin Təhlükəsizlik Şurası tam olaraq hüquqi olaraq Azərbaycanın mövqeyini burada dəstəkləyirdi və amma orada yaşayan artıq bu uzun illər ərzindəki işğal müddətində həmin o torpaqlarda yaşayan torpaqlardakı vəziyyət, real vəziyyət Azərbaycan xalqının suveren iradəsini əks elətdirmirdi. Və amma təbii ki, bu artıq İlham Əliyevin rəhbərliyi altında o artıq ərazi bütövlüyünü və suverenliyin bərpa olunmasını mən yüksək qiymətləndirirəm və bu təbii ki, uzun müddət bir vaxt tələb eləyirdi, uzun zaman keçmişdi bunun üstündən və burada bir anı yaxalamaq məsələsi var idi ki, yəni doğru an da doğru həmləni etmək və o deməli torpaqları geri qaytarmaq ki, bunu deməli ölkə başçısı İlham Əliyev bunu doğru zamanda bu addımı ata bildi və anı yaxalaya bildi. Çünki konkret şərait yetişməli idi və həmin o şərait artıq yetişmişdi. O ki, qaldı məsələnin digər tərəfinə, burada əsaslı reinteqrasiya, təkrar inteqrasiya getməlidir cəmiyyətin, dövlətin. Çünki bu işğal altında olan torpaqlar təbii ki, ölkənin ərazi bütövlüyünün tamamlanması ilə nəticələndi və bunlar artıq təbii ki, ölkənin yerdə qalan hissəsinə həm cəmiyyət olaraq, həm də dövlət olaraq burada inteqrasiya prosesi getməlidir. Və mən burada təkcə fiziki olaraq yenidən qurmanı nəzərdə tutmuram, fiziki olaraq burada reabilitasiya nəzərdə tutmuram, həm də institusional müstəvidə BMT Təhlükəsizlik Şurasının yenə də burada beynəlxalq hüquq müstəvisində Azərbaycanın öz yerdə qalan işğal altında olan parçasını təkrar özünə inteqrasiya etdirməsi də qarşı duran məsələlərdən biridir. İqtisadi baxımdan əgər biz yanaşsaq məsələyə, iqtisadi inkişaf, iqtisadi dirçəliş bu təbii ki, çətin bir prosesdir. Çox işlər görülməlidir burada. Burada uzlaşma həyata keçirilməlidir. Yəni ölkənin bütövlüyü artıq fiziki olaraq bərpa olunub, amma
iqtisadi, institusional, hüquqi olarak da bu uzlaşmanı yata keçirmək karşıda duran meselelerden biridir. Çünkü Azerbaycan elə bir ölkədir ki, çoxlu etnik ruhlu, yani etnik xalqların, müxtəlif etnik nümayəndələr burada yaşayırlar ölkədə. Fərqli insanlar, onlar Azerbaycanda tək bayraq altında, bir ölkənin bayrağı altında onlar mövcuddurlar və çox vacibdir bütün bu elementleri və detalları nəzərə almaq. Mən optimistim, mən bu barədə çox optimistim. Çünki məsələn bizim də bu Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin yəni Nizaminin ruhu altında, Nizaminin çətiri altında biz burada birləşmişik. O Gəncənin Nizamisidir. Bu Gəncənin Nizamisi, onun həyata yanaşması, onun deməli dəyərli fikirləri. Biz də təbii ki burada öz deməli töhfəmizi verə bilərik. Nələri biz nəzərə almalıyıq burada? Diyaloq olmalıdır, toleranslıq, dözümlülük olmalıdır, qazanma olmalıdır, qarşılıqlı qazanma, mənfəət olmalıdır və anlayış olmalıdır. Bu yani bu prinsipleri biz nəzərə almaqla biz de burada öz töhfəmizi verə bilərik. Ve bir daha qeyd edirəm ki, yeni perspektivler mən görürəm burada. Çünkü beynəlxalq müstəvidə etibarlı bir mövqeyi var idi Azərbaycanın ve hüququn əslində burada bir növ etibarı yenə də bərpa olundu. Ve təkcə Azərbaycan üçün deyil, bütövlükdə bu region üçün düşünürəm ki, bu yeni perspektivler ve imkanlar var ki, ve ölkə başçısı İlham Əliyev lazımi anda, lazımi addımları ataraq irəli doğru bu inkişafı təmin etmiş oldu. But it is important for people all over the world who believe and trust in international law and order. I think you pointed out very very important question for the future normalization of that part of Azerbaijan. Təbii ki mən burada qeyd etmək istədiyim bir çox məqamlar var. Burada gələcək normallaşma prosesi uzun davam eden bir proses olacaq. Çünkü Azerbaycan'ın iqtisadi, sosial hayatı burada tekrar özünü bərpa etməlidir, reinteqrasiya olunmalıdır. Çünkü müharibə nədir? Müharibə istərsəmiz gec və tez bitir. Ama müharibə özündən sonra dağıntılar qoyur geridə, müharibə özündən sonra ağır acılar qoyur və problemlər bırakır. Təbii ki, bunlardan biri de mina problemidir. Mən sizə konkret olarak Bosnia-Hersegovina'nın misalında bu mina məsələsinə mən öz münasibətimi bildirim. Çünki bizdə 3 ildən biraz artıq müharibə gedmişdi. 95-ci ildə o müharibə yani son qoyulmuşdu. Biz o vaxtı 20-ci əsrdə, yəni 20-ci əsrin sonunda Avropanın göbəyində deyək, Avropanın tam mərkəzində biz ən böyük minalanmış sahə idi. Yəni ölkə olaraq. Çünki biz elə də böyük ölkə deyilik. Balaca sahəmiz 55 min kvadrat kilometrdi. 4 milyona yaxın insan yaşayır. Və Avropanın ürəyində biz böyük bir minalanmış sahə olarak qalmışdıq. Hətta baxmayaraq ki 25 ildən artıq bir müddət keçib ki bu müharibə bitib bizdəki Bosniyadakı müharibə yenə də biz onun fəsadlarını hələ də görməyə də davam edirik. Burada iki dənə mən məsələni qeyd etməliyəm. Birincisi, sizin özünüzü milli səviyyədə dövlət olaraq qətiyyətinizi ortaya qoymalısınız. Bu minaların təmizlənməsi ilə bağlı tam qətiyyət nümayiş etdirməlisiniz. İkinci məsələ nədir? İkinci, siz mütləq və mütləq beynəlxalq dəstək almalısınız bununla bağlı. Çünki niyə görə? Çünki dünyada bir çox münaqişə ocaqları olub ki, onlarda minalanmış ərazilər olub, sonradan həmin o dövlətin qarşısında bir vəzifə olub ki, bu minalanmış ərazilərin təmizlənməsi. Mütləq siz onların təcrübəsindən istifadə etməlisiniz. BMT'nin bir çox proqramları var ki, bu minaların təmizlənməsi ilə bağlı. Onları çalışın, cəlb eləyəsiniz. Yəni onlar da sizə öz dəstəklərini göstərsinlər. Məsələn, çünki uşaqlar məktəbə gedəcək, sabah oradan insanlar istifadə edəcəklər. Bu faciələrin qarşısını almaq üçün mütləq beynəlxalq burada təcrübədən istifadə etmək lazımdır. Məsələn, o vaxtı bu mərhum Şəhzadə Diana, o Şəhzadə Diana bir proqram çərçivəsində beynəlxalq bu minalardan təmizlənmək ilə bağlı. O gəlmişdi Bosniyaya və bizə də o vaxtı çox böyük dəstəyini vermişdi. Bu sırf bizim üçün eyni problem biz də yaşamışıq sizin kimi bu minaların təmizlənməsi ilə bağlı. Bu eyni ilə bu vəziyyət Azərbaycana da tətbiq oluna bilər ki, hansısa bir nüfuzlu şəxsin bu sahədə hansısa beynəlxalq proqramda beynəlxalq proqramın tərkib hissəsində Azərbaycana burada dəstək göstərməsinə siz nail ola bilərsiniz. Çünki beynəlxalq təşkilatların, beynəlxalq qurumların və layihələrin burada iştirakını mən düşünürəm ki, çox vacibdir. Bir şey də nəzərinizə çatdırım. Bu yaxınlarda mən bir neçə gün əvvəl Bosniya-Hersegovina prezidenti Şefik Cəfarovic ilə mən danışırdım. O sizin deməli ölkə başınız prezident İlham Əliyevlə onun deməli telefon danışığı olmuşdu və ilk öncə o təbii ki sizin ölkənizə, ölkə başınıza öz təşəkkürünü bildirmişdi ki bu korona virus vaxtı bizim Bosniya Azərbaycan həqiqətən də çox böyük dəstəyini göstərmişdi. Çox böyük yardım eləmişdi bizə. Sonra onlar məsələn öz aralarında iki ölkə başçısı Qərbi Balkanlarda xüsusilə də Bosniya-Hersegovinada olan məsələləri müzakirə
eləmişdilər. Çünki bilirsiniz bizim dövlətlərimiz, ölkələrimiz oxşardı. Adətən ənənələr baxımından deyə, çünki bizim aramızda bir çox ortaq dəyərlərimiz var. Və bayaq da qeyd etdim ki, biz Nizaminin çətiri altında, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi çətiri altında biz bir çox burada ortaq dəyərləri yenə də bölüşməyə davam edirik. Hətta düşünürəm ki, o təklif edib ki, sizin ölkə başınızda, çünki bizim Bosniya-Herzegovinanın bir zəngin təcrübəsi var, çox zəngin təcrübəsi var bu minalardan təmizlənməklə bağlı. Biz sizə bir jest eləyək, sizin bizə bu COVID-19 vaxtı, pandemiya zamanı bizə göstərdiyiniz dəstəyin əvəzinə biz də sizə minaların təmizlənməsi ilə bağlı biz sizə bir jest eləyək. Biz, çünki bizdəki olan mina təmizlənmə üzrə mütəxəssislər, bütün dünyanın nə qədər bu sayda aparıcı ekspert mütəxəssislər varsa, onlardan təlimlər alırlar, onlardan dərs alırlar. Biz də öz təcrübəmizi sizə ötürək ki, siz də bu sahədə daha addımla, daha belə deyirik, inamlı addımlar eləyəsiniz. Çünki bu bərpa prosesi çox gedəcək, bu minalların təmizlənməsi prosesi çox davam eləyəcək və sizin ümumiyyətlə çox çalışmalısınız bu istiqamətdə. Amma mən optimistəm. Çünki nəyə görə mən sizə deyim? Bizim özümüzdə müharibə 95-ci ildə başa çatandan sonra 100 minlərlə bizim eyni ilə Azərbaycandakı kimi, yəni sizin ərazilərinizdəki kimi 100 minlərlə bizdə minalar bastırılmışdı, qalmışdı orada. Amma mən bir şeyi sizin nəzərinizə çatdırım ki, indiyə qədər bizdə çox ciddi insan itkisi ilə nəticələnən faciələr baş vermir bu minalara görə. Nəyə görə? Çünki biz çox ehtiyatlı yanaşırdıq. Ehtiyatlı addımlar atırdıq ki, insanlar burada yəni həyatlarını təhlükəyə atmasınlar və ciddi faciələr olmadı. Düzdür, əvvəl-əvvəl çox təmizlənir bu minalar, amma bu prosesi davamlı etmək lazımdır ki, yəni bu minaların... Çünki bilsin necə, uzun bir müddət keçir, illər sonra görürsən ki, meşənin ortasında insanın ağına gəlməyən yerdə yenə də bastırılmış minaları biz tapa bilirik. O yüzden siz də çox diqqətli olmalısınız və bu işi təbii ki, böyük bir təmkinlə tamamlamaq lazımdır. You will do the same thing, but... If you want to know that there are friends all over the world who are ready to help you. Və siz mina xəritəsini tələb edəndə sizə onları dərhal verdilər. Çünki bizim orada çox böyük işlərimiz var. Azərbaycan Prezidenti böyük qayıdış platforması elan edib. Orada uşaqların məktəbə getməsindən danışmaq hələ lap tezdir. Biz oradakı xarabalıqları bərpa eləməliyik, dağıntıları bərpa eləməliyik. Bu baxımdan bəlkə bu təcrübəni də bizə bölüşəsiniz. Siz nə edirdiniz ki, sizə minalanmış ərazilərin xəritələrini dərhal verirdilər və verirdilər mi? You see, when you deal with such a things, there are few layers of that problem. Burada mən məsələni belə yanaşmaq istəyirəm, çünki bu məsələ ümumiyyətlə çox təbəqəli problemdir bu. Çünki bir çox burada məsələlər var ki, bunlar üst-üstə yığılır. Məsələn, ən azından ondan 3 dənəsini qeyd edeyim. Birincisi, burada beynəlxalq öhdəliklər var ki, İşğalçı tərəf, ümumiyyətlə müharibə edən tərəflər, əgər bir ölkə qoşunlarını, hərbi birləşmələrini ərazidən çıxarırsa, beynəlxalq müstəvidə bir çox qanunlar var ki, həmin o öhdəliklərə əsasən ki, Ermənistan da burada istisna deyil, o mütləq qarşı tərəfə verməlidir bu mina xəritələrini. Yəni, harda, nəyi, nə qədər bastırıb. Çünki hər kəsin burada beynəlxalq səviyyədə öhdəlikləri var. İkinci bir məsələ tərəflərin istəyidir. Yəni, tərəflər özləri bu məsələyə necə yanaşırlar və bu prosesi öz aralarında necə həll etməyə çalışırlar. Üçüncü bir məsələ isə sistematik şəkildə çox diqqətlə bu problemi həll etməkdir. O yüzden mən bu hər bir 3 dənə elementin hər birinə ayrı-ayrı mən yanaşmaq istəyirəm. Birincisi beynəlxalq iştirak. Siz çalışmalısınız ki, burada beynəlxalq oyunçuları cəlb eləyə biləsiniz bu prosesə. Çünki yenə də qeyd edirəm, normalar var, qaydalar var. Xüsusilə də BMT-nin bu sahədə minalardan, azərbaycan minalarının təmizlənməsi ilə bağlı qaydalar var ki, hər kəs bu qaydalara əməl etməyə borcludur. Ki mən bilirəm, inanıram ki, Ermənistanın da burada bir beynəlxalq ictimaiyyətin bir üzvü olduğu kimi onun da beynəlxalq öhdəlikləri var ki, mütləq o yerinə yetirməlidir və bu xəritələri geri qaytarmalıdır. Yəni prosesdən kənarda qala bilməz. Sizin beynəlxalq dostlarınız olmalıdır. Çünki dostlarınız beynəlxalq müstəvidə olarsa, onlar sizə bu istiqamətdə öz yardımlarını həqiqətən də göstərə bilərlər. Bir şey də qeyd edelim, məsələn, mənim ölkəmdə, Bosniyada vəziyyət daha mürəkkəb idi. Niyə görə? Çünki siz bilirsiniz ki, konkret qarşınızda bir dənə işğalçı ölkə, o sizin ərazilərinizi minalayıb. Amma bizdə o minaları bir tərəf bastırmırdı. Yəni, bizim çox müxtəlif bu qurumlar, müxtəlif ordular deyək, müxtəlif iştirakçılar deyək, müharibənin iştirakçıları, onlar hər birinin bastırdığı minalar var idi ki, bizdəki bu
vəziyyəti daha da mürəkkəb edirdi. İkinci məsələ, Azərbaycan xarici ekspertlərin köməyindən istifadə etmək. Çünki Azərbaycan kimi ölkələr, Kambocadır, Vietnamdır, bir çox bugünkü durumda Ərəb ölkələrdir ki, onlar əgər bu müharibənin fəsadları ilə özləşirlərsə, mütləq onlar xarici ekspertlərin köməyindən istifadə etməlidirlər. Mən bir misal göstərim, məsələn, mən özüm baş nazir olanda, mən dövlət dəstəyi ilə, dövlət çətiri altında belə deyək, bir idarələr orada, qurumlar fəaliyyət göstərirdi ki, onlar sırf ərazilərin minalardan təmizlənməsi ilə məşğul olurdular, amma eyni zamanda da onlar Avropa Birliyindən, digər beynəlxalq təşkilatlardan həm ekspertlər cəlb edilir, həm də maliyyə dəstəyini cəlb edirlər ki, onların maliyyə yardımı vasitəsilə, həm də onların təcrübə bizimlə bölüşməsi ilə biz oradan minalardan ərazimizi təmizləyə bilər. Bir də bilirsiniz, dəhliz açmalısınız. Bir digər məsələni qeyd edeyim. Siz məsəl üçün dəhlizlər necə? Minalardan təmizlənmiş olan təhlükəsizlik koridorları orada açmalısınız və ondan sonra koridorları yavaş-yavaş genişləndirə-genişləndirə, hə məsələn bu koridor mən 100% əminəm ki, təmizdir. Artıq o koridorla rahat sərbəst hərəkət etmək olar. Ondan sonra artıq onu genişləndirməlisiniz və burada mütləq sistematik yanaşma olmalıdır. Amma hətta təsəvvür eləyin ki, bu gün baxmayaraq ki, artıq illərdir keçib bizdəki o proseslərdən mən indi hal-hazırda iş otağımda oturmuşam. Otağımın pəncərəsindən baxıram, bu Sarayevon yaxınlığında dağ var, o dağlıq ərazidə meşələr var. Bugünün özündə də orada giriş qadağandır işarələri var ki, hansı ki biz Bosniya müharibəsindən əvvəl gedirdi, orada kebab çəkirdi, istirahat edirdi, amma bugün biz ora gedib həmin o istirahəti eləyə bilmirik. Çünki hətta bugün də orada təhlükəli ərazilər var. Yəni bu çox mürəkkəb və uzun davam edən bir prosesdir. But if you tackle it properly, you should not be worrying so much. Bir dənə də şeyi təkrar qeyd eləmək istəyirəm, aydın olaraq təkrar qeyd eləmək istəyirəm. Mütləq ki, yəni sizə də tam aydın olsun mən istəyirəm, beynəlxalq normalar var. Beynəlxalq qanunlar var bu sahədə minalardan təmizlənmək ilə bağlı, istər xəritələr olsun, istər digər məsələn, mütləq və mütləq onları prosesə cəlb eləməlisiniz. Və mən əminliklə deyirəm ki, bir çox tərəflər, bir çox qurumlar da olacaq ki, onlar özləri sizinlə əməkdaşlıq etməkdə maraqlıdırlar. Sadəcə onları prosesə cəlb etmək lazımdır. Sonda bir şeyi də yaxşı-yaxşı yadda saxlayın zəhmət olmasa. Bu işğal altındakı sizin torpaqlarınız uzun illər qalıb, düzdür. Burada sizə qarşı nifrət hissi olan bir çox insanlar olub ki, qarşı tərəfdən düşmən və əslində hər yerə aiddir bu. Onlar heç kəsə demədən, heç bir səlahiyyətli quruma, heç bir dövlətin hansısa bir qurumuna demədən özləri gediblər, sakitcə orada minalar bastıra bilirlər və bastırırlar və bu onların məqsədi nədir? Qisas, intiqam, cəzalandırmaq ki, bunlar insanlar öz vətənlərinə qayıdanda onlar yəni intiqam hissi ilə, onların nifrətlərindən də olay belə bir şey edirlər ki, xaos yaransın, mülki şəxslər arasında itkilər baş versin. Ona görə də həmişə burada bu məsələləri nəzərə almalısınız ki, xəritələrdən əlavə də hardasa nə vaxtsa bu mina partlayışları bastırılmış, amma haqqında heç bir məlumat verilməyən minalara rastlaşa bilərsiniz. Ona görə də siz Azərbaycan ölkə olaraq özünüz, öz potensialınızı inkişaf elətdirməlisiniz. Necə ki biz Bosniya, biz bu minalardan təmizlənməklə bağlı öz potensialımızı illər ərzində üstündən 25 il keçsə də bu proses hələ də bizdə davam eləyir. Hələ də biz bu minalardan qurtulma, minalardan təmizlənməklə bağlı öz bacarıqlarımızı inkişaf elətdirməliyik. Eynisini Azərbaycan da etməlidir. Bosniya-Azərbaycan münasibətlərindən qabaq bir Bakı-Sarayeva münasibətləri var idi. Mənim yadımdadır, o vaxt Bakı-Sarayeva ilə qarşılaşanda mənim 9 yaşım var idi. Və yəqin ki, siz də bilirsiniz, Sarayevada bir Bakı küçəsi var. Bəlkə də o küçə ilə siz hərəkət eləmişsiniz. Bu bizi həm biraz da məsafəcə yaxınlaşdırır, eyni zamanda bizim Xocalı hadisələrimiz, Xocalı faciəmiz var. Azərbaycan vətəndaşları Xocalıda soyqırıma məruz qalıb və eyni zamanda sizin də Srebrenitsanız var. Və təbii ki, biz irəliyə baxmalıyıq, sülh müqaviləsindən gedir söhbət, minalanmış ərazilərin xəritəsini geri istəyirik, əvəzində müəyyən adımlar atırıq, Bakı humanist jest nümayiş elətdirir, erməni silahlılarının 15 nəfərini qarşı tərəfə təqdim edir, bütün bunlar öz yerində. Amma siz onu da bilmirsinizmi Srebrenitsa faciəsini və bunun üçün hansı reseptə maliksiz? Thank you for this important question. You rightly underlined çox vacib bir sual verdiniz əslində siz burada. Əlbəttə ki, çox doğru qeyd elədiniz. Bakı, Sarayevo əkiz şəhərlərdir və yaxud başqa sözlə qardaşlaşmış şəhərlər idilər. Hətta təbii ki, bu SSRİ vaxtında Yugoslaviya, biz Yugoslaviyanın tərkibində olanda
Bakı və Sarayevo qardaşlaşmış şəhərlər elan olmuşlar və çox uzun bir təbii ki bunun geriyə dayanan bu dostluğun tarixçəsi var. Və bu Sovet İttifaqı dağılana yaxın Azərbaycan da biz də Bosniya biz də eyni vaxtda biz eyni regionda belə demək mümkünsə müstəqilliyimiz uğrunda bizim xalqlarımız başladılar mübarizə aparmağa və çox yaxşı oldu ki siz də biz də öz müstəqilliyimizi bərpa edə bildik. Çox yenə də doğru qeyd edəcək ki, nəinki bizdə Bakı küçəsi var, hətta mərhum prezident Müstəqil Azərbaycanın banisi Heydər Əliyevin adına park da var bizdə. Yəni Bakını xatırladan, Azərbaycanı xatırladan bir çox bizdə deməli simvolik elementlər var bizdə. Və mən hətta 10 ildən çox keçib üstündən parlament bizim yəni Bosniya parlamenti Xocalı qətnaməsini qəbul eləmişdi. Yəni Xocalı soyqırımını qınayan bir qətnamə qəbul olunmuşdu. Amma digər sualınızın digər hissəsinə gəlirəm. Barışıq məsələsi bu, bağışlamaq məsələsinə. Barışıq vacibdir. Barışıq olmalıdır, amma heç vaxt və heç vaxt başınıza gələnləri, başımıza gələnləri unutmamalıyıq. Mən də unutmayacağım, şəxsən mən heç vaxt unutmayacağım ki, mənim xalqımın başına hansı müsibətləri gətiriblər. Amma digər tərəfdən mən çalışacağım ki, bağışlayım. Çalışacağım, bağışlayım, unutmamaq şərti ilə bağışlayım. Bunun üçün də bircə atəşkəs. Atəşəsə əməl etmə, atəşəs rejiminə əməl etmək lazımdır. Burada ədalət prinsiplərinə əməl etmək lazımdır və bütün bunları həyata keçirmək üçün ilkin şərait olmalıdır. Amma yenə də qeyd edirəm ki, biz yaddan çıxarmamalıyıq. Bizim xalqlarımız yaddan çıxarmamalıdırlar ki, onlara keçmişdə hansı onların başlarına müsibətlər gəlib. Bir şey də qeyd edeyim ki, bu müsibətlər istər Azərbaycanda, istər Bosniyada. Bunları, bu faciələri, soyqırımları xalqlar törətməyib etnik olaraq. Bunları dinlər törətməyib. Bunları ayrı-ayrı kriminal şəxslər, ayrı-ayrı cinayətkarların bunlar əməllərdir ki, onlar da məhz cəzalarını almalıdırlar. Amma biz perspektivli gələcəkdən danışırıqsa, mütləq burada biz, ya bir şey də qeyd edim ki, biz qurbanlar da deyə bilər, biz qurbanlar olmuşuq. Biz kriminal ünsürlərin, kriminal siyasətçilərin, onların yürütdüyü siyasətin, işğal siyasətinin biz qurbanlarına çevrilmişik. Amma biz onların eynisi olmalı deyilik. Biz intiqam hissi ilə yaşamamalıyıq. Biz, baxmayaraq ki, bizim intiqam almağa haqqımız var, biz intiqam hissini bir kənara qoyub, biz gələcəyə baxmalıyıq, ortaq gələcəyin qurulmasına baxmalıyıq. Çünki Bosniyada müsəlmanlar olsun, katoliklər olsun, pravoslavlar olsun, digər dinlərin, xalqların, serblər olsun, bosniyalılar olsun, etnik və dini mənsubiyyətindən asılı olmayaraq analar. Anaların arzusu eynidir. Mənim övladım yaxşı təhsil alsın, mənim övladım, onların nəinki arzuları, onların qorxuları da eynidir, onların ümidləri də eynidir. Mənim övladım yaxşı təhsil alsın, mənim övladım yaxşı işləsin, layiqli bir həyat yaşasın. O yüzden de bütün bunları biz həyata keçirmək üçün ki, nəzərə alsaq ki, Azərbaycan da artıq zəfər qazandı bu sonuncu müharibədə. Eyni şeyi də mən Azərbaycana aid eləyirəm ki, Azərbaycanın yanaşması necə olmalıdır? Ortaq gələcəyin qurulması naminə güzəşdə getmək, daha doğrusu yox, orta gələcəyin qurulması naminə ədalətli və sülh rejimində xalqların uzlaşması və bir araya gəlməsi və gələcəyə ortaq şəkildə baxmaq. Respect, learning and understanding each other. İcazənizsə bir şey də sonda qeyd eləmək istəyirəm. Bu, Srebrenica o vaxtı Srebrenica qətliamı ilə, yəni qətliamdan qabaq 36 min orada insan əhali yaşayırdı. İndi bu günləri orada 11 mindən biraz artıq insan yaşayır. Bir neçə gündən sonra artıq il dönümü tamam olacaq. 26-cı il dönümü 11 iyul tarixində. 11 iyul 1995-ci ildə 8372 nəfər kişi orada, yəni təkcə kişilər yox, uşaqlar, atalar, babaları, yəni bunlar vəhşicəsini orada qətli etilmişdilər. 8372 nəfər. Bu günlərdə hətta onların o Haqa tribunalında oradakı cinayətkarlardan biri General Mladic'in yenə də bu proses davam edir tribunalda və eyni regionda, həm eyni regionda burada institusional, biz bunu qəbul etməliyik, bu ağır acıları, başımıza gələn faciələr, amma eyni zamanda institusional çərçivədə çalışmalıyıq ki, gələcəkdə belə bir şey baş verməməsi üçün biz əlimizdən gələn edək, həm də institusional çərçivədə fəaliyyətimizi davam elətdirək. Sözümü ona gətirmək istəyirəm ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi, cənab Rövşən müəllim, İsmail müəllim, İsmail Siracıyeddin, Rövşən bəy, bunların bir neçə gündən sonra başlatmaq istədikləri bir təşəbbüs var. O belə adlanır Srebrenica liderliyi təşəbbüsü. Həmin bu təşəbbüs çərçivəsində onlar yəni uzlaşma prosesini həyata keçirmək istəyirlər ki, Srebrenica
kimi oxşar faciələr bir daha dünyada heç bir regionda yaşanmasın və sülh və ədalət şəraiti bərpa olunsun və təbii ki Azərbaycan da biz də ortaq təcrübələrimiz var, ortaq yaşantılarımız var bununla bağlı mütləq açıq bir proses həyata keçirilməlidir və bu istiqamətdə irəliyə doğru addımlar atılmalıdır. Təşəkkür edirəm sizə, minnətdaram. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi və Təlim İnformasiya Mərkəzinin Beyin Mərkəzi layihəsində növbəti qonağımız Bosniya Hersegovina'nın bir vaxtlar baş naziri olmuş, iki dönəm xarici işlər naziri vəzifəsini tutmuş, beləcə də baş naziri müavin olmuş, tanımış siyasətçi Zlatko Lagumziya idi. Həm Azərbaycan-Ermənistan münaqişədən sonraki vəziyyət, xüsusilə bu minaların yerləşdiyi ərazilərin xəritəsinin Azərbaycana təhvil verilməsi zəminində danışdıq, söhbətləşdik. Beləcə də bizdən xeyli əvvəl bu prosesləri yaşamış və müəyyən mənada təcrübə toplamış şəxs kimi onun bəzi tövsiyələrini aldıq. Salamat qalın. Çox sağ olun ki, siz də mənim fikirlərimi öyrənmək üçün mənimlə əlaqə saxladınız, bu görüşü təşkil elədiniz və əmin ola bilərsiniz ki, yəni bizim xalqlarımızın, həm Azərbaycanın da Bosniya xalqlarının uzun və zəngin təcrübəsi bizə imkan verəcək ki, daha uğurlu ortaq gələcəyi biz qura bilək. Xüsusilə də burada Nizami Gəncəvinin ruhunu onun fəlsəfəsinin özündə ehtiva etmək şərti ilə. Bir daha təşəkkür edirəm.